Ve ayın 8-ci tarixində, əzizlərim, o deyilən erməni başı birbaşa bizi, məni və mənim həmin bu döyüş qruplarımı, bölməmi, həmin istiqamətə çağırılıram yenidən. Və bu polkonik Yas Abbasov dərhal sıradan bu başı kəsib gətirmiş Elnur Fərzəliyev sıradan çıxardır. Artıq Elnur Fərzəliyev bu başı kəndə aparanda kətdə mülki insanlar tərəfindən bu baş, nə bilim, çəkiliş olub, kamera olub, bilmirəm, videolar olub və artıq bu sosial şəbəkələrdə paylaşılıb. Artıq dünya dağılır buna görə. Elnuru sıradan çıxart və de ki, bu başı sən özün Erməniyə qaytarasın. Bunu deyəndə mən sıranın başında durmuşam, bölmənin də komandiriyəm. Mən dedim ki, cənab polkovnik, elə şey ola bilməz. Yəni bu əskər ora çıxsa, bunu dərhal öldürəcəklər. Bu artıq sosial şəbəkədə hər kəs tanıyır bunu. Erməni də tanıyır bunu. Ola bilməz bu çıxsın ora. Bu yenə də mənim üstümə qışqırdı şəxsiyyətin qarşısında. Dedi, və çıxacaq. Deyəndə mən bir də dirəndim ki, mən icazə vermirəm. Bunu deyəndə, bu zaman nə baş verir? Bu artıq görür ki, bütün şəxsiyyət qulağı asır bu məsələyə. Və o zaman qayıdır ki, onda sən özün çıxasın. Dedim ki, oldu. Mən yenə də deyirəm, Allah şahiddir ki, hələ ona kimdə anlamamışdım ki, düşmən mənim arxamdadır. Və mən erməninin qarşısına çıxdım Azərbaycan balalarını almaq üçün, o şəhidlərimizi, orada qalan şəhidlərimizi götürmək üçün. Evet. Və belə də oldu. Erməninin... Bəli, buyurun. Davam edin, davam edin. Dinləyirəm sizi. Buyurun. Bəli, bu erməninin qarşısına çıxan kimi artıq və artıq bunu bugün Avropadan, yəni insanlarımız erməni saytlarından tapıb, o videolar artıq var, paylaşılıb. Bəlkə də sizlər də görmüşsünüz. Qolumuzda ağ lenta kimi. Yəni bax, həmən o 8 aprelin görüşüdür. Və mən bunlara çatan kimi, yəni döyüşdə də mən heç vaxt üstümdə rütbə, yəni heç bir atribut, heç bir nişanə gəzdirməmişəm. Yəni bilirsiniz ki, özümüzü qorumaq üçün. Çalışmışam həmişə də əskərlərim kimi geyinim. Və bu zaman birbaşa əlini uzadır erməni ki, komandir sənsən, burada danışıq rus dilində olur. Deyirəm ki, bəli, mənəm. Və burada, necə deyim, mən öldürüb gətdiklərimi bunlar götürür. Onlar bizim qətlə yetirdiyi şəhid balalarımızı da mən götürürəm. Və mənə də deyilir ki, 11 nəfər, 15 nəfər, üzr istəyirəm, şəhid balamız qalıb orada. Və bunları da bir-bir, hamısı da əskər, götürdüyücə hətta silahlar olanda silahlar da götürürəm. Ki, bunlar da bizimdir. Və bu an 15 nəfər olur, yəni mən bir-bir sayıram və arxaya verirəm ki, aparın, götürün. Və bu an bizim bir formaya aid, yəni bizim formanı geymiş bir əskərimiz, əskər şəhid balamızı erməni öz səngərinə salır. Salanda mən buna sual edirəm ki, o kimdir? O da deyir sizinki. Deyəndə mən qayıdıram ki, bəs niyə getdi ora düşdü o? Və deyir ki, mənim dostumun başı var səndə. Özü də belə deyir. O başı gətirəsən, ondan sonra bu axırıncı götürəsən. Bu olur artıq 16-cı. Təsəvvür edin. Təsəvvür edin bu nə deməkdir. Və mən bunu arxaya mərcə edirəm rabitədə, həmən bu Qəs Abbasova. Və bu da hətta rabitədə qışqıra-qışqıra ki, cəhənnəm olan o başı tapın gətirin verin, el eləmə sənin öz başını kəsin verim onlara. Yəni yenə deyirəm, bir Allah, bir həmən o radio danışıqda saxlanılan, bir də orada iştirak eləyən haqqı deyə bilən kişilər. O sözü hamı eşitdi, çünki rabitə danışığında nətər bağırdısa o, o səsi hər kəs eşitdi. Erməni hətta o səsi eşitdi, güldü. Çünki onlar hamısı bizim dili çox gözəl bilir. Və bu zaman erməni qayıtdı ki, ya dayı tübədin kəs, yəni bir saat vaxt verirəm, başı gətir. Bu söz mənə biraz əsəb gətirdi, mən bundan dilləşdim. Buna dedim, yəni bir saata gəlməsəm, sən kimsən ki, yəni vaxt verirsən. Baş məndə, meyit səndə. Mən də buna bax belə bir sərt cavab verib, qayıtdım, gəldim, düşdüm öz tərəfimizə. Və bu dediyim, bu qəhrəman olan mavinlər, polkovnik leytenantlar, səngərdə hamısı kişi durub, amma ortalığa biri çıxmır. Başını səngərdən çıxartmır heç biri. Hələ biri utanmaz-utanmaz mənə deyəsən ki, nə deyir məni? Cavabını verək, biz buradayıq, ölməmişik. Təsəvvür eləyin, səngərdən çıxmayıb bu adam. Nəysə, və bu torbada baş gəlir, bu başı götürürəm, səngərdən bir də qalxıram. Qalxanda erməni
Artıq mən indi neynəməliyəm? Birbaşa onun sən yerinə getməliyəm. Çünki mənim şəhidim oradadır. Və mən yəni çıxanda artıq onlar bilir ki, Klok əlimdə başı gətirmişik və oradan qışqırır ki, siz maksimum 3 nəfər gələ bilərsiniz. Mən tam səmimi deyəcəm, yəni burada yalan danışıb mən bugün bu zabit xalqımın qarşısında yalan danışmağın heç nə qazanası deyiləm. Yenə də deyirəm, göydə bir Allah, yerdə də qeyrətli oğullar. Həqiqət nədir? Çıxıb bir-bir dediyim cümlələr nöqtə vergülünə kimi təsdiq eləyəcəklər. Və bu zaman o deyəndə düzü mən bir bağlaca qorxdum. Necə qorxdum? Yəni ağlıma hər şey gəldi o anda ki, artıq mən bunu sən gələnə gedirəm. Bunlar da hardasa bir 40-50 nəfər çıxıb, hamısı da əksəriyyəti də vəhşi kimi idmançılar. Dartdı, saldı, saldı sən gələ. Düşməndir. Kim buna nə deyəcək? Əzim, bir şey ki deyirəm, mənim komandirim, rəhbər dediyim, sən gələdə gizlənib. Ancaq danışa bilir. Başını çıxardım bunu oradan. Və bu an gedəndə mən, 3 nəfər deyəndə mən söndüm. Arxada mənim bölməm dedi ki, komandir, biz də gedirik deyəndə dedim, yox. 3 nəfər seçməliyəm. Və bir zabitimi götürdüm və bir də o dediyim, bayaq adını adlandırdım, Rəhimzadə Zamin. Gözəl döyüşçüydü o uşaq. Onu seçdim ki, gəl. Və biz çıxdıq. Mən bu an əlimdəki torbanı ötürdüm zabitimə. Ötürəndən sonra gedə hərəkətdəyim. 400 metr gedirik. Və mən əlimi, bax, belə şalvarımı cücəldirəm. Çünki arxada remenə 2 dənə mən qumbara gizlətmişdim. Bunu göstərdim zabitimə. Ki, yəni, gördün mü? Birdən həyatdır, hər şey olar. Bir kəm orada nəsə var. Nəsə, biz bu insan yenə çatanda dayan əmri verdilər, dayandıq. Dedi ki, başı göstər. Və həmən bu döyüş müddətində də qoy, bunu da deyim. Mənim, bax, bu başı gətirən hal-hazırdakı zabitim Bakıda kursdaydı. Bölük komandir kursunda artıq növbəti vəzifə üçün. Bu həqiqi döyüşü görməmişdi. Yəni bu başı da görməmişdi bu adam. İndi gənc zabitdir, gənc leytinatdır. Mən də çöndüm öz dilimizə, yəni ana dilimdə, yəni dedim ki, Mirzəyev, başı çıxart. Və çöndüm düşmən tərəfə. Mirzəyev indi bilmirəm, özü dediyinə görə ki, komandir, yəni ilk dəfə idi, iyrəndim biraz belə. Bu atar klokun ağzını yerə, belə-belə sirkələyər ki, klok düşsün, baş düşsün yerə. Bu an ermənilərin bir onda gördüm ki, gözləri belə bərəldi hamısının. Belə öz dillərində deyil, rus dilində deyil. Öz dillərində isə deyib cumdular bizə. Söndüm ki, çıxıb bu zabitimin üstünə, qolundan tutub, nəsə deyir amma öz dilində deyir yenə də. Və mən tez oturdum bunun qolundan tutdum, mən anladım o dəqiqə ki, Mirzəyev, yəni bu krokat yerə dalından belə tökür ki, üzrəsən, bu kələmi ki saldıralar, torbadan. Bax, elə bir epizod alındı elə bilin. Hə, mən də bunun qolundan tutdum ki, onu iznayət paruskum. Yəni, o rus dilini bilmir, bırax onu. Deyəndə dedi ki, o bizim xalqı təhqir eləyir. Yəni, onda başa düşdüm ki, hələ düz tutmuşam. Yəni, bu klokat bir yerə belə verilir ki, o başlıq razı düşsün yerə. Və Mirzəyev belə əlini çəkdi və mən əlimi saldım başın qulağından tutdum, dartdım, çıxartdım. Yəni, başında tüy yox idi, keçəli idi o. Dartdım, çıxartdım qulağından və onun bir başı üzünə olar, hamısı maskadaydı, hamısı. Və mən ona sual etdim ki, budur dostum. O bir dənə başından belə elədi. Heç danışmağa dil olmadı. Allah şahiddir. Bir dənə başından belə belə elədi. Və salam. Kroku büktüm, verdim və bizim sonuncu şəhid balamız çıxdı. Çıxanda gördüm bunun üzü örtülüdür. Rəhmətliyin. Və mən bu erməni əskərinə stoy deyib, əlin üstündəki bu saldıqları o plastina ağ bir nə idisə, onu çəkdim ki, mənlə bildim ki, bizim əskərin başını kəsiblər. Yəni Allah şahiddir, onda da pis qorxmuşam mən. Yox, gördüm, əskərin başı yerindədir, Allaha çox şükür. Yəni, biz onun anası qarşısında həqiqətən cavabsız yox, biz ona qarşı o başların 10 qatını da gətir verərdik, söz yox. Amma, baxma da, adını qoyacaqdılar ki, siz etdiniz deyə bizim balamızın da başını kəsdilər. İnanın Allah, biz elə deyib tutardılar da bunlar. Nəysə, əzlərim, mən başı götürüb, təyidimizi götürüb göndərəndə, sönmək istəyəndə erməni qayıtdı ki, komandir, mən bir də söndüm. Dedi ki, neçə dənə yəni, meyit götürdünüz? Mən fikirləşmədən 12 dedim. 12 deyəndə bu güldü. Güldü və mənə belə bir cavab verdi ki, biz qazali 15, amı vandoyam 16. Yəni, siz 15 dediniz, amı biz 16 veririk. Həqiqətən mən bu sözün qabanda cavabsız qaldım, inanın Allaha. Və bir daha sönüb qayıtmaq istəyəndə bir də çağırdı məni bu. Bir də çöndüm, artıq səngərdən digər yaşlı qozalar çıxıb, yüzləri hamısı maskada, qayıtdı belə barmağını uzatdı, dedi, mızlayım tıqdı o. Bilirik sən kimsən, amma görüşəcəyik sənlə, döyüşdə, bu bayu. Bu bayu sözlü biraz yoğun dedi.
Bu belə deyəndə məni biraz gülmək tutdu belə. Üzüm qaçdı. Güləndə bunlar zırnadı. Qayıtdı ki, deyir ki, o Sam Nivaysa da Mike Slava. Yəni şübhə edirsən bizim sözü. Dedim, yox, siz düz deyirsiniz. İnşallah bu vidim səhv bayı dedim. Döyüşdə görüşərik inşallah. Dedim, qayıtdım, gəldim. Və mən həmən gün inanın Allah şahiddir ki, bax o zəng də axtarsalar, mənim anamın nömrəsi ilə mənim nömrəmdə çıxacaq o zəng. Mən anama zəng vurdum sevinə-sevinə ki, belə-belə də mən çıxdım, sözümü də dedim ana. İnan anam qadınlığınla, xanımlığınla bir kəlmə söz dedi ki, sən kəşfiyyatçı niyə çıxdın ora? Bax Allah şahiddir, mən onda sanki yuxudan ayılmışam. Ki, zahiqətən mən kəşfiyyatçı niyə çıxdım ora?